Rəhmanın yerində olmaq istəyənlər çoxdur. Əgər sən o yerdə deyilsənsə, olduğun yerlə xoşbəxt ol. Hər zaman xatırla ki, inşallah bundan da irəli gedə bilərik. Nəinki sevimli ansamblın, elə olduğumuz kürsüdə də əgər yerimizdə özümüzü görmürüksə, orada xoşbəxt hiss eləmiriksə, özümüzü düşünək ki, daha da irəli gedə bilərik. Çalışmaq, vuruşmaq, baxış toplamaq və daha da uğurlar əldə eləmək lazımdır. Vacib deyil ki, televiziyada olasan, ümumilikdə çalışdığınız hər bir yerdə çalışın, vuruşun, uğur əldə edin. Uğur çalışmağın, vuruşmağın elə ən birinci sirridir. Rəhman Cəbrayıllı da uzun illərdir çalışdı, vuruşdu və bu sevgini qazandı. Sevimli ansamblla bərabər, xoş gəlmişsiniz.